Ümumilikdə müsabiqədə 16 universitetdən 18 komanda əsas mərhələdə bacarıqlarını göstərib. Azərbaycanda işgüzar dairələrin nümayəndələrindən ibarət müsəvvirlər heyəti finala maliyyə, marketing, mühasibat, texnologiya və idarə etmə kimi sahələr üzrə bilikləri olan 4 komandanı seçir. Hər bir komandanın çıxışından sonra müsəvvirlər heyəti cüzi xalqları ilə qalibin iqtisad universiteti tələbələrinin ibarət komandasının olduğunu elan edir. Qaliblərin fikrincə, onlar üçün bu müsabiqədə əldə etdiyi ən önəmli amil təcrübə bilikləridir. Gözləyirdik qalib olaq, çünki biz tam başqa yanaşmaqla biz bu yaxınlaşdıq. Çünki adətən business case belə deyək, çox ciddi olur və daha çox belə rəqəmlərə olaraq belə əsaslanan prezentasiya olur. Biz isə öz üzərimiz çalışdıq ki, biraz maraq doğuraq, biraz belə deyək, biraz əyləndirək də hətta, amma bir şey eləyək ki, bizim jurilər həmişə bizi dinləndirsən və bir xoş vaxt keçirsinlər bizlə birlikdə. Ona görə bu bizim yanaşmamız, bizim bir gün birincilədir. Müsabiqədə fərqlənənlər hədiyə və pul mükafatı ilə təltif edilir. Yarışı təşkilatçısı Birləşmiş Ştatlar Təhsilli Azərbaycan Məzunları İctimai Birliyi bu müsabiqədə əsaslı seçimdən sonra 2 ay ərzində intensiv təlimlər keçən tələbələrin iştirak etdiyini deyir. İctimai Birliyin sədri Aynurə Piriyeva bu təlimlərdə əsas məqsədin biznes sahəsində ixtisaslaşan tələbələrin real biznes mühitində komandada işləmək, problemləri təhlil etmək və çıxış yolları tapmaq bacarığını tərbiyə etməkdir. Biz təşkilat olaraq biznes tələbələri arasında real biznes liderlərinin bir körpü rolunu oynayırıq. Yəni, həm bu tərəfdən tələbələri gətiririk və eyni zamanda şirkətləri və onlara təklif edirik ki, yəni belə keyfiyyətli bacarıqlı tələbələr var, onlardan özünüzə işçi götürə bilərsiniz. Bu ilki Azərbaycan biznes case müsabiqəsi ölkəmizdə fəaliyyət göstərən həm yerli, həm də əcnəbi şirkətlərin dəstəyi nəticəsində həyata keçirilib.